Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rusların çıxdığı Azərbaycan şəhərindəki bu obyektlə bağlı qərar verildi, söküləcək. Rusiya sülhməramlı kontingentinin Xocalını tamamilə tərk etməsindən sonra müzakirələr yenidən aktuallaşıb. Müzakirələrdə əsas iki nüansa diqqət çəkilir. Birincisi, Xocalıdakı aeroporta milli qəhrəman Əlif Hacıyevin adının verilmədi. İkincisi, hava limanının inzibati binasının sökülməsi. Maraqlıdır, son təkliflər nə dərəcədə real və mümkündür? Görəsən, hökumət buna gedəcəkmi? Mövzu ilə bağlı Global Infoaza danışan Əslən Xocalıdan olan deputat Elman Məmmədov deyib ki, Xocalı aeroportunda işğal dövründə separatçılardan qalan nişanələr var. Deputat yaxın zamanda Xocalı aeroportunun söküləcəyini qeyd edib. İnşallah, Prezident İlham Əliyevin tapşırığı ilə Xocalı aeroportunda möhtəşəm bir xidməti bina tikiləcək. Orada hər şey yenilənəcək, aeroport ən yüksək və beynəlxalq səviyyədə fəaliyyət göstərəcək. Məmmədov Xocalı aeroportuna milli qəhrəman Əlif Hacıyevin adının verilməsinin tərəfdarı olduğunu bildirib. Əlif Hacıyev 1992-ci ildə Xocalı işğal olunana kimi aeroportun komendantı idi. Eyni zamanda o, Azərbaycanın milli qəhrəmanıdır, fəxrimizdir. Əlbəttə, mən də istəyərəm, hava limanına qəhrəmanımızın adı verilsin. Memar Yaşar Babayi mövzunu Global Infoaza şərh edib. Deyib ki, əslində Xocalı aeroportu sökülməlidir. Xocalı aeroportunu söküb daha yaxşısını inşa etmək lazımdır. Laçında Füzulidə sıfırdan hava limanı tikildisə, eynisini Xocalıda niyə etməsinlər? Onsuz da aeroportda separatçıların eybəcər qartallarının forması var, ona görə də onu orada saxlamağın adı yoxdur. Ən doğrusu hava limanını tamamilə söküb yenisini tikməkdir. Memarın fikrincə, Xocalıda aeroport olmaya da bilər. Lakin aeroportdan istifadə olunacaqsa, yenisini inşa etmək olar. Məsələn, Füzuli rayonundakı kimi beynəlxalq hava limanı olacaqsa, bahalı yox, yalnız daxili uçuşlar nəzərdə tutulsa, o zaman sadə və böyük xərc tələb etməyən aeroport tikmək olar. Paşinyan Rusiyaya savaş elan etdi, hərbçiləri çıxarır, KTMT-ni tərk edir, Moskva şokda. Ermənistanın baş naziri Nikol Paşinyan Ermənistan hakimiyyətinin növbəti addımının kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq olduğunu bildirib. Rusiya prezidentinin sözçüsü Dmitri Peskov Paşinyanın bu fikrinə cavab olaraq deyib ki, Kreml Ermənistanın KTMT ilə bağlı mövqeyini aydınlaşdıracaq. Ermənistanın bu addımına Rusiya necə cavab verəcək? Mövzu ilə bağlı Global Infoaza danışan politolog Zeynal Əmrəliyev deyib ki, Ermənistanın KTMT-dən çıxması Rusiya ilə münasibətlərə mənfi təsir göstərəcək. KTMT Rusiyaya bağlıdır, Ermənistanın sözügedən qurumdan çıxması Kremlə qarşı gəlməkdir. Bu da Moskva üçün qəbul edilməz haldır. Dmitri Peskovun açıqlaması da bir növ hədədir. Rusiya Ermənistandan KTMT-dən nə üçün çıxmaq istədiyi ilə bağlı izahat tələb edir. Son zamanlar Ermənistanda Rusiyaya qarşı olan ritorika getdikcə güclənir. Xüsusilə də qərb meyilli qüvvələr parlament sədri Alen Simonyan və Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan israrla Rusiya əleyhinə açıqlamalar verirlər. Qərbə bağlı qurumlara inteqrasiyanın tərəfdarı kimi çıxış edirlər. Simonyan dəfələrlə Rusiyaya bağlı olan şəxsləri sərt şəkildə tənqid edib. Hazırda Ermənistandan Rusiyaya bağlı olan hərbçilərin çıxarılması prosesi gedir. Baş nazir kimi Paşinyan da bu prosesi dəstəkləyir. Bu da iki ölkə arasında münasibətlərə mənfi təsir göstərir. Politoloqun sözlərinə görə Rusiya-Ermənistan münasibətləri getdikcə qırılacaq. Nikol Paşinyan son çıxışında Belarus prezidenti Aleksandr Lukaşenkonu hədəf aldı. Onun əsas məqsədi Lukaşenko vasitəsilə KTMT-dən çıxmaqdır. Paşinyan çox ağır formada Lukaşenkonu tənqid etdi və hazırda iki ölkə arasında münasibətlər kəsilib. Ermənistan perspektivdə KTMT-dən çıxacaq. Rəsmi Moskvanın reaksiyası isə çox sərt olacaq. İrəvanda hərbi çevrilişin baş verməsi istisna deyil. Bakı ABŞ-ın planından xəbərdardır. Paşinyana nə məsləhət görüldü? ABŞ dövlət katibinin köməkçisi James O'Brien'in Ermənistana səfəri başa çatar-çatmaz, ABŞ dövlət katibinin idarə etmə və resurslar üzrə baş müavini Richard Verman'ın iyunun 17-sində Ermənistana səfər edəcəyi xəbəri yayıldı. Bu səfərlərə Bakının rəyi, münasibəti necədir? İlk baxışdan sükutla qarşılanır.
Proses bizim xeyrimizə gedir, ona görə. Mövzu ilə bağlı Global İnfoaza danışan Milli Məclisin deputatı Elman Nəsirov deyib ki, Amerika Birləşmiş Ştatlarının yüksək rütbəli məmurlarının Ermənistana səfərləri intensivləşib. Bu səfərlərin dinamikası göstərir ki, Ermənistanın Rusiyadan uzaqlaşması, qərbə meyil etməsi yeni mərhələyə daxil olur. Ermənistan başnaziri Nikol Paşinyan səfərlər kontekstində dəfələrlə bəyan edib ki, ölkəsi KTMT-dən de facto çıxıb, bunu deyir etmək qalır. KTMT-ni maliyyələşdirməkdən imtina edir. 2023-cü ilin noyabrında təşkilatın sammitində iştirak da etmədi. James O'Brien'in İrəvana səfəri zamanı ikitərəfli əməkdaşlığın inkişaf etdirilməsi, strateji tərəfdaşlıq uğrunda komissiyanın yaradılması razılaşdırılıb. 5 aprel Brüssel razılaşmasından irəli gələn vəzifələr praktiki həllini tapmağa başlayır. Deputatın sözlərinə görə rəsmi Moskva gözləmə mövqeyindədir. Kreml prosesi elə də ciddiyə almır. Rusiyanın hazırda iki əsas problemi var ki, indi onun həlli ilə məşğuldur. Birincisi, Ukrayna ilə müharibə kontekstində Rusiyanın maraqlarının təmin edilməsi, ikincisi, kollektiv qərbə qarşı əks qütbün formalaşdırılması. Azərbaycan da prosesləri diqqətlə izləyir. Ermənistanla sülh müqaviləsinin imzalanması, sərhədlərin delimitasiya və demarkasiyası, kommunikasiyaların bərpası, Zəngəzur dəhlizinin işə salınması bizim əsas məramımızdır. Fransa Prezidenti Emmanuel Macron kimi Nikol Paşinyana yanlış tövsiyələrin verilməsi qəbul edilməzdir. Politolog Elxan Şahinoğlu isə məsələyə belə münasibət bildirib. ABŞ rəsmilərinin, diplomatların Ermənistana səfərlərindən narahat olmağa dəyməz. Bunun Azərbaycana ziyanı olmaz. Amerika Fransa deyil. Rəsmi Paris ermənipərəst mövqədən çıxış edir, Azərbaycana qarşı siyasət yürüdür. ABŞ-da isə vəziyyət fərqlidir. Erməni lobbisinin gücü olsa da icra qurumları, dövlət aparatı rəsmi Bakı ilə əməkdaşlığa əhəmiyyət verir. Anlayırlar ki, Azərbaycanla əməkdaşlıq etmədən Cənubi Qafqazda möhkəmlənmək olmaz. ABŞ rəsmilərinin son səfərləri nəticəsində Nikol Paşinyana Azərbaycanla sülh sazişinin imzalanması prosesini sürətləndirməyi məsləhət gördüklərini düşünürəm. Həmçinin Zəngəzur dəhlizinin tezliklə açılması və Ermənistanın da bundan istifadə etməsini istəyirlər. Məhz buna görə Azərbaycan rəsmiləri Ermənistana artan səfərlərə reaksiya vermirlər. ABŞ İsrailin Livanla sərhəddə yeni cəbhə aça biləcəyindən narahatdır. Axaraz xəbər verir ki, bu barədə CBS News-un məqaləsində bildirilib. Qeyd olunur ki, ABŞ Livandakı Hizbullahın fəallaşması fonunda gərginliyin artmasını istəmir. İsrailə raket hücumlarının sayının artması gözlənilməz nəticələrə gətirib çıxara bilər ki, buna da İsrail cavab vermək məcburiyyətində qalacaq. Bu isə gözlənilməz müharibəyə gətirib çıxara bilər.